Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Minimum əmək haqqı bu qədər ola bilər. Açıqlama. İlin sonuna 3 aydan bir qədər artıq vaxt qaldığı üçün pensiya və maaşların artması məsələsi yenidən gündəmə gəlib. Vətəndaşlar artımların ilin sonunda baş verəcəyinə ümid edirlər. Çox Xəbərqaz Qlobal Faza istinadən xəbər verir ki, bu barədə danışan iqtisadçı analitik Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında İctimai Şuranın sədri Profesor Elşad Məmmədovun fikrincə cari ilin sonuna yaxın maaş və pensiyaların artımı ilə bağlı müvafiq qərarların verilməsi gözlənilir. Ətraflı məlumdur ki, Əmək Haqqı Fondu artımına bu fonddakı dəyişikliklərə stimul verən əsas istiqamətlərdən biri də minimum əmək haqqının artması ilə bağlıdır. Əmin segment üzrə qərarlar isə prezidentin sərəncamı əsasında qəbul olunur. Minimum əmək haqqının artımı şübhəsiz ki, bütövlükdə ölkə üzrə əmək haqlarına təsirlərini göstərir. İqtisadçının fikrincə ilin sonunda minimum əmək haqqı 400 manat ola bilər. Pensiya artımı ilə bağlı prosedur isə ondan ibarətdir ki, il ərzində rəsmi statistik məlumatlara görə inflyasiyanın göstəricilərinə uyğun hər il pensiyalarda indeksləşmə həyata keçirilir. Ona görə düşünürəm ki, pensiya artımını gələn ilin əvvəlində görmək mümkün olacaq. Bu artımlar isə bu ilin inflyasiya göstəricilərinə uyğun həyata keçiriləcək. Elşad Məmmədov deyib ki, ölkədə son illər sosial artımlar edilir. Sosial müdafiə sistemindəki şəffaflığın effektiv idarə etməyinin tətbiqi nəticəsində bu istiqamətlər üzrə mütərəqqi yanaşmalar qeydə alınır. Bunlara əsaslanaraq ilin sonunda müvafiq artımları gözləmək olar. Görürsüz ki, bu həm əhalinin sosial rifahının möhkəmlənməsinə, həm də iqtisadiyyatın müvafiq təkan almasına xidmət edir. Çünki sosial sahədəki artımlar əhalinin alıcılıq qabiliyyətinin qorunmasına, inkişaf etdirilməsinə xidmət edir ki, bu da öz növbəsində iqtisadiyyata təkan verir. Əliyevin mesajı Avropanı qarışdırdı. Bakı onları qara siyahıdan nə vaxt çıxaracaq? Sentyabrın 6-sında Prezident İlham Əliyev Beynəlxalq Çernobiya Forumunda Yeni Geosiyasi Şəraitdə Azərbaycanın Rolu adlı sesiyada çıxışı zamanı AŞPA ilə bağlı mühüm detala toxunub. Ölkə başçısı deyib ki, AŞPA üzvlərinin Azərbaycana səfərinə qoyulan qadaq ölkənin nümayəndə heyətinin bu təşkilata qayıtmasından sonra ləğv ediləcək. Prezident həmçinin bu ilin yanvarında AŞPA-da baş verənlərin qırmızı xətti keçdiyini vurğulayıb. Mövzu ilə bağlı Qlobal Faza danışan 6 çağırış Milli Məclis deputatı Səməd Seyidov AŞPA-nın verdiyi qərarın obyektiv olmadığını bildirib. Prezident İlham Əliyev dedi ki, Azərbaycanı Avropa Şurasında sanksiyalara məruz qoyanlar bunun qeyri-obyektiv olduğunu başa düşməlidirlər. Bu işğaldan azad olunmuş torpaqlarımızın Azərbaycana qaytarılması, suverenliyimiz və ərazi bütövlüyümüzün tam bərpasına görə bizə qarşı mənfi münasibətlərinin nəticəsidir. Bu qərarı gündəmdən çıxarsalar, o zaman biz də həmin o şəxslərin persona non grata məsələsinə baxıb, bunu geri götürə bilərik. Əks halda cavabımız obyektiv, reallığı əks etdirəndir və onların törətdiyi işə ən düzgün münasibətdir. Səməd Seyidovun sözlərinə görə prezidentin açıqlamalarında ikinci bir məna var. Heç kim düşünməsin ki, Azərbaycana qarşı hansısa təzyiq göstərir. Əks təzyiqlər rastlaşmayacaq, mənfi münasibət bəsləyəcək, biz isə susacağıq, fikirləşməsinlər, bizə qarşı ədalətsiz addımlar atılacaq və Bakı bununla barışacaq. Azərbaycan öz mövqeyini artıq beynəlxalq səviyyədə göstərib və bu cür qeyri-obyektiv addımlara, qərarlara, qətnamələrə, münasibətə cavab verməyə qadirdir. Bunu hər kəs, həm dövlətlər, həm beynəlxalq təşkilatlar yaxşı bilməlidir. Bizim vizimlə normal münasibət qurmaq, ikitərəfli əlaqələri beynəlxalq normalar çərçivəsində təşkil etmək istəyirsə, biz də eyni münasibəti davranışı göstərməyə hazırıq. Yox, kim bizə qarşı təzyiq siyasətini seçir və düşünürsə ki, bununla Azərbaycanı hansısa formada dəyişdirə biləcək, çox böyük səhvə yol verir. Əksinə, bu cür davranışa, münasibətə Azərbaycan öz cavabını verməyə hazırdır. Necə ki, Avropa Şurasının qəbul etdiyi deyiri obyektiv qətnamə cavabımızı verdik. Ermənistanın Zəngəzur dəhlizi ilə bağlı özəl şirkət planının pərdəarxası Ermənistan Zəngəzur dəhlizində təhlükəsizliyin təmin edilməsini beynəlxalq özəl şirkətə verilməsinin istisna edilmədiyini gündəmə gətirib. Özəl şirkətin missiyası Naxçıvana maniyyəsiz keçidin Azərbaycandan Azərbaycana prinsipi üzrə açılacağı təqdirdə Azərbaycandan gedən sərnişinlər və daşınan yükləri müşayiət etmək ola bilər. Kommunikasiyanın açılmasında Ermənistanın suverenlik tələbini dəstəkləyən Qərb anlayır ki, Azərbaycanın maniyyəsiz keçid istəyinə
nəzərə alınmasa, bölgədəki planlarının icrası mümkün olmayacaq. Bu axımdan kommunikasiyanın İrəvan və Bakının razılaşacağı variantla açılmasına nail olmağa çalışır. Bakasiya Azərbaycanın Naxçıvana çıxışı üçün yaşıl dəhliz yaradığı üçüncü tərəflər isə bu yoldan Ermənistanın yoxlaması ilə istifadə edir. Təhlükəsizliyin özəl şirkətə həvalə edilməsi Ermənistanın suverenlik prinsipinin qorunduğu bu ölkə ərazisində üçüncü ölkənin qüvvələrinin iştirak etmədiyi görüntüsünü yaratmaq məqsədi daşıyır və bu ssenari ilə Rusiyanı bölgədə sıxışdırırlar. İrəvanın özəl şirkətlə bağlı açıqlamasının Rusiyanın kommunikasiyanın açılması ümumilikdə Bakı-İrəvan sülh danışıqlarında təşəbbüsü ələ almaq istiqamətində aktivləşdiyi vaxt gündəmə gəlməsi təsadüfi deyil. Bengəzur dəhlizində dayanacaq özəl şirkətin tərkibinin ABŞ hərbi qüvvələrindən yaxud bir neçə qərb ölkəsinin birləşmiş qüvvələrindən ibarət olacağı istisna deyil. Pentagonun Kəşfiyyat İdarəsinin Avropa, Avrasiya mərkəzinin rəhbəri Patrik Prayorun Bakıya səfəri də bununla bağlı ola bilər. Vaşinqton Naxçıvana maneəsiz keçiddə təhlükəsizliyin özəl şirkət tərəfindən təmin edilməsi məsələsini Bakı ilə razılaşdırmaq istəyir. Bakıya giriş məhdudlaşdırılır. Şəhər boşaldılmalıdır. Noyabr ayında Bakıda keçiriləcək COP29 samiti müddətində ümumi orta təhsil müəssisələrində payız tətilinin elan olunacağı, ali təhsil və peşə məktəblərində isə tədrisin distant təşkil ediləcəyi açıqlanıb. Həmçinin paytaxtda Abşeron və Sumqayı şəhərləri ərazisində təhlükəsizlik tədbirlərinin gücləndiriləcəyi bildirilir. Buna uyğun olaraq samit müddəti ərzində Bakıya giriş-çıxışın məhdudlaşdırılacağına dair məlumatlar yayılıb. Noyabr ayında təhlükəsizliyin təmin edilməsi üçün belə bir addım atıla bilərmi? Vakansiyalar mövzunu Global Folaza şərh edən təhlükəsizlik məsələləri üzrə ekspert Rəşad Rıza deyib ki, Bakıya giriş-çıxışın məhdudlaşdırılması gözlənilən məsələdir. Onun sözlərinə görə, təhlükəsizliyin maksimum dərəcədə təmin edilməsi üçün bu addımın atılması münasib və mümkün variantdır. Əgər müvafiq təhlükəsizlik tədbirləri həyata keçirilərsə, o zaman müəyyən yüngülləşdirici hallar nəzərə alına bilər. Bütün sualların cavabı qarşıdan gələn günlərdə bəlli olacaq. Lakin bunun üçün Bakı tamamilə boşaldılmalıdır. Ona görə də giriş-çıxışın məhdudlaşdırılacağını düşünürəm. İrandan Zəngəzur dəhlizinə qarşı növbəti bəyanat. İranda Zəngəzur dəhlizi ilə bağlı narahatlıq güclənib. Xəbər bələdçisi Modern Aza istinadla xəbər verir ki, İran parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının sədri İbrahim Əzizi Zəngəzur dəhlizini əleyhinə çıxış edib. Bu MİH agentliyinə deyib ki, İslam Respublikası Zəngəzur dəhlizini qırmızı xətt hesab edir və səhhətdə hər hansı dəyişikliyə qəti cavab verəcək. İbrahim Əzizinin sözlərinə görə, Zəngəzur dəhlizinə dair geosiyasi proseslər İranın marağında deyil. İranlı deputat deyib ki, ölkəsinin ərazi bütövlüyünə təhlükə yaranarsa, rəsmi Tehran özünü müdafiə edəcək. İranlı parlamentarın açıqlaması Ermənistanda az qala toy bayram səviyyəsində qarşılanıb. Deyək ki, Ermənistan kivləri İbrahim Əzizinin bəyanatını sürətlə tirajlayıblar. Deyid edək ki, bu son bir həftədə İran rəsmilərinin Zəngəzur dəhlizi ilə bağlı üçüncü səsküylü bəyanatıdır. Bundan əvvəl İranın Ermənistandakı səfiri Mehdi Sopani və Xarici İşlər Naziri Abbas Araqçı də oxşar açıqlama ilə çıxış ediblər. Əfqanistan və Pakistan sərhədində silahlı toqquşmalar. Əfqanistanda hakimiyyətə ələ keçirmiş radikal Taliban hərəkatının döyüşçüləri ilə Pakistan sərhəd qoşunları arasında iki ölkənin mübahisəli sərhədi ərazisində silahlı toqquşmalar başlayıb. Bu barədə Tolonevs telekanalı məlumat yayıb. Məlumata görə Əfqanistanın şərqində yerləşən Host vilayətinin sərhədi yaxınlığında Taliban ilə Pakistan hərbçiləri arasında döyüşlər gedir. Hətta ağır silahlardan da istifadə etdiyi iddia edilir. Ölən və ya yaralananlar barədə məlumat verilmir.